xanagada tənzilətsə mən də o qədər səninləyəm Otağımda qələm verək, xəyallarda səninləyəm Dərd bulağım olsan da mən o bulaqda dərindəyəm Qəlbim ağladıqca gülüm, yazıram mən təbindəyəm Necə sən xəyallarımı xəyallarla üstəliyəm Yoxdur artıq ölüb demaz, yoxdur artıq dəstəliyəm İnan ki, yoxdur başqa istəyim, bir dəfə bax Mən axı qara gözlər, ömürlük xəstəliyəm Səninlə gəzdi canələlə xəyal dəryalarım Axı bir-bir say...